Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanla Rusiyanın Ermənistandakı səfiri Sergey Kapırkin arasında görüş olub. Bu görüş həm də Stalingradın azad olunmasının 80 illiyinə təsadüf edir. Kapırkin Mirzoyanla görüşündə deyib ki, Stalingrad azad olunmasaydı, Almanya qalib gəlsəydi, o vaxt Türkiyə Ermənistanı işğal edəcəkdi. Bundan əvvəl Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, Rusiya 24 telekanalına müsahibəsində Ermənistanın uzun illər Azərbaycan torpaqlarını işğal altında saxladığını vurğulamışdı. Bir sözlə, Lavrov Ermənistanın işğalçı tərəf olduğunu ermənilərin başına vurmuşdu. Lavrovdan sonra Kapırkinin məlum fikirləri Ermənistana yönəlik növbəti mesaj sayıla bilər. Görünən odur ki, bu mesajlar artır. Sanki ermənilərə açıq şəkildə deyirlər ki, Ermənistan Rusiyanın hesabına dövlət olub. Maraqlıdır, bütün bu deyilənlərin fonunda Rusiyanın Ermənistana ünvanladığı bu mesajların məqsədi nədir? Sözü gedən məsələyə aydınlıq gətirən siyasi ekspert Elşad Həsənovun fikrincə, ötən yay İrəvanın sürməli ticarət mərkəzində baş verən yanğından sonra Ermənistanda Rusiyaya qarşı ritorika gücləndi. Hətta həmin yanğının Rusiya xüsusi xidmət orqanları tərəfindən törədildiyi barədə versiyalar da ortaya atıldı. Ukrayna müharibəsi ilə əlaqədar olaraq Rusiyanın siyasi hərbi zəifləməsindən istifadə edərək Paşinyan hakimiyyəti daha çox qərbə stavka etməyə başladı. Ermənistan hakimiyyəti əsasən Fransanın qucağında oturmağa çalışırdı. Bununla belə Amerika ilə də sövdələşmələrə getdi. Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının o vaxtki sədri Nancy Pelosi Ermənistana səfər etdi və açıq şəkildə Ermənistana dəstəyini ifadə etdi. Ondan sonra Rusiya ilə Qərb arasında geosiyasi qarşıdurma daha da gücləndi. Daha sonra Rusiyanın gömrüdəki 102-ci bazası qarşısında mitinglər keçirildi. Putinə yönəlik sərt fikirlərin sayı artdı. Bütün bunlarla yanaşı Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sammitində yekun bəyanata qol çəkməkdən imtina etdi. Ermənistanda keçiriləcək hərbi təlimlərə razılıq vermədi. Bir sözlə Rusiyadan qopmalar göz önündədir. Bütün bunları Kremlində görür və Ermənistana xəbərdarlıq edirdilər ki, bunun axırı ermənilər üçün yaxşı olmayacaq. Lavrov və daha sonra Kapırkinin açıqlamaları da buna hesablanır. Açıq deyirlər ki, Rusiyanın himayəsi olmasa, Ermənistanın mövcudluğu sual altındadır. Bütün bunları nəzərə almamaq mümkün deyil. Ermənistan müstəqil şəkildə sərhədlərini mühafizə edə bilmir. Bu işdə Rusiya qüvvələri iştirak edir. Lavrov erməni kökənli olsa da Rusiyanın dövlət siyasətinin maraqlarını ifadə etməyə məhkumdur. Lavrovun və Kapırkinin fikirləri Rusiyanın dövlət siyasətinin göstəricisidir. Bu o deməkdir ki, Ermənistanın dövlət olaraq var olması Rusiyanın hesabına baş verir. Onu da nəzərə almaq lazımdır ki, Rusiya rəsmiləri dövlətli mesajlarını həm də Kremlin təbliğat ruhları olan Salavyov və Margarita Simonyan vasitəsilə ötürürlər. Simonyan açıq şəkildə Paşinyan hakimiyyətini ittiham edərək deyir ki, Ermənistan mövcudluğuna görə Rusiyaya minnətdar olmalıdır. Siyasi ekspertə görə Rusiya-Ermənistan qarşıdurması daha da artacaq.